Bugün Ali Məhkəmədə Real Hərəkatının həbsdə olan sədri İlqar Məmmədov və Müsavat Partiyası Başqanının müavini Tofiq Yaqubulunun barələrində olan məhkəmə qərarından verilən kasasiya şikayətinə baxılıb. Məhkəmə prosesi İlqar Məmmədovun iştirakı olmadan keçirilib. Hakim Əli Seyfəliyevin sədirliyi ilə keçirilən prosesdə kasasiya şikayəti təmin edilməyib. Qeyd edək ki, İlqar Məmmədov və Tofiq Yaqublu 2013-cü il yanvar ayının 24-də İsmayıllıda baş vermiş kütləvi ixtişaşların təşkilində ittiham olunublar. Şəki Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə İlqar Məmmədov 7 il, Tofiq Yaqublu isə 5 il müddətinə azadlıqdan məhrum ediliblər. Tofiq Yaqublu bu il əflə azadlığa buraxılıb. Mən çıxışımda da dedim ki, əslində, bu işlə bağlı qəbul olmuş məhkəmə qərarları Azərbaycan ədalət mühakiməsi sistemi barəsində qəbul olunmuş hökmdür. Yəni, açıq-aşkar ortalıqda olan obyektiv sübutlara qiymət vermək istəməyən, yaxud tərsinə qiymət verən məhkəmələr, hakimlərə hansı söz olur? Yəni, məhkəmə vaxtı biz bildirdik ki, şahid ifadələri, biz tərəfdən etibarlı şahidlərin verdiyi ifadələri, İlqarın, Tofiqin yanında olan şahidlərin ifadələrini, bunları da qoyuruq kənara, amma orada obyektiv sübutlar var. Yəni, şahid ifadələrinə ehtiyac olmayan sübutlar var. Hadisələrin cərəyan etdiyi yol, mərkəzi xəstəxana yolu deyirlər. Həmin yol çəkilmişdi o zaman Unibank-ın video kamerası ilə. Unibank-ın bankomatının video kamerası ilə çəkilmişdi. Və bir neçə sutqalıq video görüntülər istintaq orqanı tərəfindən götürülüb yararsız hesab edilmiş ki, iş aidiyyəti yox. Ancaq həmin video materiallardan görünür ki, o hadisələrin ən gərgin çağında uşaqlar, gənclər daşqalaq eləyəndə polisləri, Həmin yer tam sakitlikdir. Tam sakitlik. Yəni, mən bildirdim ki, saat haradasa 4-6 arası, hansı ki, isnad edilən, tövrədilən dırnaq arası əməlin vaxtı kimi, tam orada sakitlikdir. Bunu ki, heç kez özündən uydura bilməzdir. Bu, onların özlərinin götürdüyü, çıxardırları video kamera idi. Timer də var, hansı vaxtda. Bizim argumentlərimizə də qulaq asın. Olan bilsin ki, ona yanlış məlumatlar verirlər, o da məsələn qərar verir kəlifəsində. Gələr də özü oturardı, diqqətlə qulaq asardı bizim argumentlər ki, orada bir qəlbinə rəhm düşərdi və ya məsələn fikirləşərdi, bu qədər də olmaz, bir fərqli qərar qəlbindədir. Absurd, yəni ittiham tərəfinin bütün səyləri boşa gedir, elementar məntiqlə onları darmadağlayır. Bu, göydə günəşi danmaq kimi bir şeydir, o şəkil məsələlərlə bağlı həbs olanlar, hamısı günahkardır. Çünki məhkəmdə günahsızlar, üz üzrə. Məhkəmdə də sübut olunur, hətta bizdən başqa, buraya gəlir, İlqar bəydən başqa 4 nəfər məhbəs həyatı yaşayır. O da yerli hakimiyyət orqanlarla problemi olan şəxslərdir, həmin vəziyyətdə istifadə edir və həmin insanları iliştiriblər. Bircə yol qalır Lavrov İnsan Haqları Məhkəməsinə, ora müraciət edəcək. Yer gəlmişəm, bəli, məhkəmədə xatırlatdım. Brüsseldə İlham Əliyev və İlqar Məmmədovun sual verdilər ki, bəs onun haqqında məhkəmə qərarı var. O dedi, həkəmən qərarına narazı versin Avrupa İnsan Haqları Məhkəməsi. İki də verirdilər, oradan da qərar çıxdı ki, azad olunmalıyız. O sözünü tutsun. Yaxşı Azərbaycanda məhkəmə yoxdur. Həm də o qədər Euronews kanalına müsahibə verir. Ola ki, oradan bir baxış. Bu qədər cəmatın gözlərində bu sözü dedir ki, o sözü tutmaq lazımdır. Mən buradan İlham Əliyev səslənirəm. Heç olsa verdiyim sözü tut və İldar Məmmədov dərhal alacaq. Bu fikrimiz də odur ki, bu növbəti dəfə ədalətsiz qərar qəbul olundu. Adam hər dəfə daha yaxşı bir qərar çıxarmasına ümid edir əlbəttə. Eyni zamanda indi məhkəmənin də əvvəl buraxdığı səhvləri düzəltmək fürsəti var idi və biz də həmişə qanuni yollarla mübarizə aparmağın tərəfdar olduğumuzdan inanmasaq da, heç olmasa azacıq ümid edirdik ki, Ali Məhkəmə bugün İlqar Məmmədovun barəsində başqa qərar verəcək. Hər halda onu azadlığa buraxılmaqla bağlı bir qərar verəcək. Amma tam tərsi oldu.
Ali Məhkəmə şikayəti təmin etmədi. Əvvəlki hökmü olduğu kimi qüvvədə saxladı. Bu bizi təbii ki, qane eləmir. Biz işimizi davam edəcəyik. Yəni, Avropa Məhkəməsində şikayət olunacaq təbii ki, yəni bununla bağlı. Avropa Məhkəməsi ilə onsuz da bir iş udulub, 5-ci maddə ilə bağlı. İndi 6-cı maddə ilə bağlı şikayət verilib, artıq Avropa Məhkəməsindədir. Yəni bununla da bağlı, bu növbəti mərhələdir, veriləcək. Yəni qanuni fürsətlər nədirsə, onların hamısından istifadə olunacaq. Bugün İlqar Məmmədovun Şəki Ağır Cinayətlər Məhkəməsi, Şəki Apellyasiya Məhkəməsinin deməli 29 aprel səhv eləmirəmsə, qərarından verilmiş kasasiya şikayətinə baxıldı. Məhkəmədə ümumi gözləntimiz də yox idi və qərar dəyişdirilmədən saxlanıldı. Amma buna baxmayaraq bu iş üzrə artıq Avropa Məhkəməsində kommunikasiya başlayıbdır və biz hesab edirik ki, bu qərar Avropa Məhkəməsində prosesin tezləşdirilməsinə xidmət edəcəkdir.